Salam dostlar, bugünkü dərsimizdə ən çox istifadə edilən 12 kompozisiya planı və mənalar haqqında danışacağım. Bir filmin hikayesini izleyiciye inandırmak için lazım olan bütün proseslerin birbirini tamamlaması lazımdır. Senari, aktyorluk ve rejissorluk planlaştırma mərhələsində dikkat mərkəzində olsa da, kompozisiya planı izleyicileri cəlb etmək için istifadə etməyi unutduğumuz bir texnikadır. Bu videoda seçdiyimiz görüntüdə olan obyektleri kadrın nə qədərli hissəsinə yerləşdirilməsindən və onların mənalarından danışacağım. Onları yerində istifadə etmək, bədii film çəkməyiniz, marketing videosu çəkməyiniz, hətta animasiya yaratmağınızdan asılı olmayaraq izləyicilərinizi maraqlandırmağa kömək edəcəkdir. Bu siyahını ən genişdən ən yaxın çərçivəyə qədər ingilis dilinə və Azərbaycan dilinə sıralayıram. Extreme wide shot həddindən artıq geniş plan. Very wide shot çox geniş plan. Wide shot geniş plan. Mid shot orta plan. Two shot ikili plan. Over the shoulder shot çiyindən plan. POV shot birinci gözdən plan. Medium long shot orta uzaq plan. Medium shot orta plan. Medium close up orta yaxın plan. Close up yaxın plan. Extreme close up çox yaxın plan olarak bilinir. İndi isə bu planlara nümunələrlə baxaq. Extreme wide shot bu plan ümumiyyətlə səhnəmizin yerini müəyyənləşdirən, bizə məkanı tanıdan plandır. Bu çəkilişlə fiziki olaraq harda olduğumuzu xatırladır, hadisənin harda baş verdiyini, eyni zamanda hadisənin neçənci illərdə keçdiyini və ya film haqqında təsəvvür yaranmasına kömək edir. Məsələn, müharibə dövrü filmlərində dərk edilmiş köhnə evlərin göstərilməsi və ya bank uğurluğu filmlərində böyük bankların olduğu göydənələr olan işıqlı şəhərin görüntüsü və s. Növbəti wide shot, eynən extreme wide shot kimi bizə məkanı tanıdar, lakin aktyorumuzun harada olmasını, onun ətrafında hansı hadisələrin baş verdiyini, onun həyat tərzini göstərməyə imkan verir. Məsələn, hərbi formada bir əskərin evdə ailəsi ilə vidalaşması, bizə geniş planda nə baş verdiyini və aktyorumuzun və ailəsinin olduğu psixoloji vəziyyəti bizə ümumi tanıdır. Növbəti plan mid shot. Bu plan eyni zamanda long shot və ya full shot kimi də tanınır. Bu planda aktyorumuza biraz daha yaxınlaşırıq. Bu planı təyin edən ən əsas ünsür, planda diqqət çəkdiyimiz şəxsin bütünlükdə görüntüyə yerləşmiş olmasıdır. Bunu edərkən əsas diqqət etməli olduğumuz şey, çəkdiyimiz şəxsin başın üstündəki boşluq və ayağın altındakı boşluğun təxminən eyni olması və çox olmamasıdır. Belə olmadığı halda izləyici izlədiyi zaman görüntüdə bir uyğunsuzluq olduğunu hiss edər. Bu kompozisiya bədən dilini, jestləri və şəxsiyyəti göstərir. Bu planla aktyorun yaxın detallarını yox, onun ümumi detallarını görürük. Mid shot'ın əsas funksiyası seçdiyimiz şəxsi və məkanı bizə eyni anda göstərib ümumi məlumat verməkdir. Növbəti plan two shot. Bu plan tanıtmaq istədiyimiz iki obrazı göstərmək üçün istifadə edilir. Görüntünü iki obraz arasında bərabər bölməliyik. Obrazlar arasındakı məsafə isə bizə onlar arasındakı münasibətin yaxınlığını göstərir. Medium long shot. Bu planda aktyorumuzun dizlərin biraz üstündən kəsildiyini görürük. Bu planda dizlərin kəsilməməsinə diqqət etmək lazımdır. Baş üstündəki boşluğun isə azaldığını, amma başın hələ də tamamilə görüntüyə yerləşdirildiyini görürük. Bu görüntüdə aktyora yönəldilən diqqətin artırıldığını görürük. Növbəti medium shot. Bu planda aktyorun alt hissəsinin belin üstündən kəsildiyini, amma başın isə hələ də görüntüyə tam yerləşdirildiyini görürük. Bu planda aktyora biraz da yaxınlaşaraq ona daha çox diqqət çəkirik. Medium close up. Bu planda arxa planın demək olar ki, görünmədiyini, texniki olaraq isə planın aşağı hissəsi, aktyorun sinəsi, planın üst hissəsində isə başın plana tam yerləşdirilmədiyini, saçın üst hissəsindən biraz kəsildiyini görürük. Bu planda isə alını kəsməməyə diqqət etmək lazımdır. Alın və saçın bir hissəsinin görünməsinə diqqət etməliyik. Medium close-up'ın əsas funksiyası aktyorun hisslərini, onun üz ifadələrinin, dediyi sözlərin vacibliyinə diqqət yönəltməkdir. Close-up. Bu planın digərlərindən fərqi, planın alt hissəsinin artıq sinənin üstündə və çənənin altında biraz boşluğun olmasıdır. Planın üst hissəsi isə digər planla eynidir. Bu planda isə diqqət etməli olduğumuz şey çənənin kəsilməməsidir. Məna olaraq isə aktyorun hisslərinin ən çox olduğu çatdığı son həddi göstərməkdir. Extreme close-up. Bu planda isə aktyorun üzündən kənara çıxdığımızı görürük. Təbii ki, bu aktyorun üzü də ola bilər. Məsələn, gözü, dodaqları yaxından çəkə bilərik.
Amma bu planın əsas funksiyası filmdə önəmli məna verəcək detalları göstərməkdir. Əlləri, qoldakı sahada, gözyaşı və s. hansısa obyekti yaxından göstərə bilərik. Bu plan daha çox bir plandan digərinə keçid etmək üçün istifadə edilir. Amma bu zaman çox diqqətli olmaq lazımdır. Çünki heç bir məna verməyəcək bir hərəkəti və ya obyekti yaxından göstərib digər plana keçid vermək heç bir məna ifadə etmir və bu zaman filmin montajına uyğunsuzluq yaranır. Mütləq şəkildə bir məna verdiyi zaman bu plandan istifadə etmək daha düzgün olar. Over the shoulder shot. Bu plan adından da göründüyü kimi çiyindən çəkiləcək. İki və daha çox aktyorun söhbət səhnələrində istifadə edilir və ikinci şəxsin gözündən görünür. Görüntüyə yerləşdirilməsində isə medium close-up və close-up ilə eyni yerləşdirilmələrdən istifadə edilə bilər. İndi isə gəldiyi POV shot. Açıqlaması point of view, yəni birinci şəxsin baxış bucağını göstərir. Bu çox istifadə edilən plan olması da düzgün yerdə istifadə edildikdə hekayənin izləyici çatdırılmasına çox böyük rol oynayır. Əgər videoların davamlı olmağını istəyirsinizsə və yararlı olduğunu düşünürsünüzsə, paylaşmağı və abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız və ya təklifiniz varsa, rəy bölməsinə yaza bilərsiniz. Növbəti dərsdə görüşünə qədər, hələlik.